Android istifadəçilərinin çoxdandır gözlədiyi bir xəbər. Əməliyyat sisteminin yeni versiyası Android IO 2026 tədbirində rəsmi olaraq təqdim olundu. Bu versiya sadəcə bir əməliyyat sistemi yenilənməsi deyil. Google'un intellektual sistem adını verdiyi tam fərqli bir mərhələdir. Android artıq sadəcə tətbiqləri işə salan bir platforma olmaqdan çıxır. Google Android 17 ilə smartfon anlayışını tamamilə dəyişir. Bugün biz Gemini Intelligence-dən tutmuş kontent yaradıcıları üçün inqilabi yeniliklərə qədər Android 17-nin gətirdiyi bütün əsas dəyişiklikləri təhlil edəcəyik. Bu yeni Android versiyasının mərkəzində Gemini Intelligence dayanır. Əvvəlki versiyalardan fərqli olaraq süni zəka indi tətbiqlər arasında keçid edərək mürəkkəb tapşırıqları icra edə bilir. Məsələn, siz Gemini-yə mənə həftəlik alış-veriş siyahısı hazırla və səbətə əlavə et dedikdə, o təqviminizə, pəhrizinizə və market tətbiqlərinizə giriş edərək bütün prosesi avtomatlaşdırır. Süni zəka dəstəkli yeni diktə funksiyası səsli mesaj yazarkən kimi durğuları təmizləyir, cümlələri daha axıcı və peşəkar formaya salır. İndi widgetlərinizi seçmirsiniz, onları yaradırsınız. Sadəcə mənə velosiped sürənlər üçün xüsusi hava proqnozu widgeti hazırla deməyiniz kifayətdir. Süni zəka sizin üçün hər şeyi düzəldir. Android 17 vizual olaraq liquid glass, yəni maye şüşə estetikasını gətirir. Bildiriş paneli, səs tənzimləmələri və sürətli sazlamalarda şəffaf, buzlu şüşə effekti tətbiq edilib. İstifadəçilər artıq bildirişlər və sürətli sazlamaları eyni yerdə görmək və ya onları sola və sağa bölmək arasında seçim edə bilirlər. Note 3D adlı yeni emoji dəsti ilə bütün ifadələr daha dərin və fiziki görünüş qazanır. Kontent yaradıcıları üçün isə ən böyük yenilik Screen Reaction funksiyasıdır. Üçüncü tərəf tətbiqlərinə ehtiyac duymadan ekran yazarkən eyni zamanda özünüzü ön kamera ilə lentə ala bilirsiniz. Süni zəka isə avtomatik olaraq arxa fonu silir və sizi ekranda kiçik bir kəsik kimi göstərir. Bu reaksiyalar və təlimat videoları üçün mükəmməldir. Android 17 həm də kiber qalxan rolunu oynayır. Bank tətbiqləri ilə inteqrasiya olunmuş sistem gələn zəngin həqiqətən bankdan olub-olmadığını yoxlayır və saxta zəngləri avtomatik bloklayır. Artıq istənilən tətbiqi biometrik məlumatla barmaq izi, üz tanıma ilə kilitləmək mümkündür. Tətbiqlərə bütün kontakt siyahınızı yox, sadəcə seçdiyiniz konkret nömrələri göstərmək icazəsi verirsiniz. Android 17-nin stabil versiyası 2026-cı ilin iyun və ya iyul aylarında Pixel və Samsung Galaxy seriyasının bəzi modellərində istifadəyə veriləcək. Hal-hazırda bəzi flaqman smartfonlarda tərtibatçı baxış özəlliyi aktivdir. Sizcə bu sadaladığımız yeniliklər Android-i həqiqətən ağıllı bir sistem edir, yoxsa sadəcə bir vizual dəyişiklikdir? Fikirlərinizi şərhlər bölməsində paylaşa bilərsiniz.